Panik atak sebepleri demiyorlar ki 13 sebep vardır ve bunun dördüne eğer həmin insan yaşayırsa mütləq psixoterapevtdən müraciət etmək lazımdır ve bu sebeplerden kaldırmak. Bu sebepler onlardır ki insanlar titrirler, kan təzyiqləri düşür, şeker düşür. Demek olar ki bu insanlarda tez-tez nefes aldıklarına göre oksigen ve karbon gazının bir-birini yana əvəz etdiklərinə görə, tez-tez olduğuna görə bu insanlarda başlarının, qollarının uyuşması olur. Demək, beynə gedən qanın daha çox damarlar demək olar ki, burada büzüşür. Bu damarları demək və digər orqanlarda ürək tutması, ürək döyüntüləri, infarkt keçirmələrinə səbəb olur.